Terror aktı ilə bağlı Rusiyanın ölkəmizdəki səfirliyinin mətbuat katibi Yelizaveta Qrereska jurnalistlərə açıqlama verib. Diplomat terrora biganə qalmayan Azərbaycan vətəndaşlarına təşəkkür edib. Baş vermiş dəhşətli hadisə ilə bağlı dərin sarsıntımızı ifadə edirik. Həlak olanların və xəsarət alanların yaxınlarına başsağlığı veririk. Qanlı terrorun qurbanlarının xatirəsini anmaq məqsədi ilə Azərbaycan vətəndaşları Rusiya səfirliyinin binasının qarşısına gəlib gül qoyurlar. Azərbaycan Prezidenti, Nazirlər Kabineti və Xarici İşlər Nazirliyi tərəfindən də başsağlığı ünvanlanıb. Bu hadisəyə biganə qalmayan və acımızı bölüşən hər kəsə minnətdarıq. Не осталось.